Yeni doğulan bu uşağın iki beyni, iki sifəti, ayrı olmayan başda iki cüt gözü, iki burnu və iki ağzı var. Pakistanın Pəncab əyalətində dünyaya gələn bu körpəyə hər hansı bir əməliyyatın edilib-edilməyəcəyi isə lazımı müalicədən sonra bilinəcək. Son zamanlar orqanizmdə baş verən dəyişiklik nəticəsində meydana gələn və hər hansı əlamətə görə normal tipdən fərqlənən, irsiyyətcə dəyişmiş orqanizm formasında dünyaya gələn körpələrin sayı artıb. Mutasiya xəstəliyi kimi tanıdığımız bu sindrom körpə hələ ana bətnindəykən yaranır. Belə ki, bu körpələr dünyaya gəldiyi zaman onların bədən hissəsi insan, baş hissəsi hər hansı bir heyvana bənzəyir və yaxud da əksinə olur. Onu da bildirək ki, bu cür uşaqların əksəriyyəti doğulduqdan cəmi bir neçə saat sonra dünyasını dəyişirlər. Ümumiyyətlə, dünyada mutasiyalar iki cür olur. Xromosom mutasiyası, ümumiyyətlə, insanlarda yani iki cür olur. Xromosom mutasiyası və gen mutasiyası. Xromosom mutasiyası dağılanda, o belə deyək, onların arasındakı əlaqələr dağılanda doğulacaq uşaqlar çox ciddi fəsadlar ortaya çıxır. Bu uşağın bədəni ilana oxşayıb, başı adama oxşaya bilər, insanlarda iki başlılıq, bayaqsı gedirdiniz, iki başlılıq yana bilər. Yəni, müxtəlif xəstəliklər ortaya çıxa bilər ki, bunun əsas səbəbi dünyada gedən proseslərin, yəni təbii proseslərin normal olmamalıdır. Ki, bundan yenə deyim, ən başlıq xüsusiyyətlərin bir nədir? Atom elektrik stansiyaları, yerdən çıxan, dünyaya məlum olmayan qazların və yaxud radiasiyanın təsiridir. Bəs görəsən bu hal nədən baş verir? Nəyə görə bətindəki bu anormallıq vaxtında aşkar edilmir? Hamiləliyin başlanğıc günündən tutmuş, ta uşaq doğulana kimi tam nəzarət altında saxlanmalıdır. Onlar mütəmadi analizlərdən keçməlidirlər, onlar mütəmadi həkim nəzarətində olmalıdırlar, onlar mütəmadi müəyyən diaqnozlar qoyulmalıdır ki, o hallar ortaya çıxacağı bilinəcəyi andan etibarən tədbir görmək üçün zaman olsun. Xromosom dağıldısa, onu heç bir qabağa almaq mümkün deyil. Onun sadəcə bir yolu var, o götürülməlidir. Könül Rasim qızı, Vizyon TV.